Çox şagirdin zəif nöqtəsi olan bu tənliyi həll edə bilərsən. Bu tənliyi həll etmək üçün birinci tərəfdə orta məxrəc yaratmaq lazımdır. Yəni x vurulsun x plus 1, surətdə də x plus 1 üstəgəl x şəklində yaza bilərik, bərabərdir 4/3. Onda birinci tərəf olacaq 2x üstəgəl 1 bölünsün x vurulsun x plus 1, 4/3-ə bərabərdir. Onda tənasüb tətbiq etsək 2x üstəgəl 1 vurulsun 4 bərabərdir x vurulsun x plus 1 vurulsun 3. Yəni 8x üstəgəl 4 bərabərdir x kvadrat üstəgəl x vurulsun 3. Daha da sadələşdirək. 8x üstəgəl 4 bərabərdir 3x kvadrat üstəgəl 3x. Buradan da 3x kvadrat çıxılsın 5x çıxılsın 4 bərabər 0-a. Buradan diskriminant tapsaq, diskriminant bərabərdir 25 üstəgəl 48. Yəni 73. X ilə bərabər olacaq. Düsturdan bilirik ki, 5 plus minus kök altında 73 bölünsün 6.